Qarabağdakı qondarma rejim daxilində əcizlərin toqquşması davam edir. Yenizəbağaz xəbər aparacaq istinadda xəbər verir ki, uzun müddətdir var-döyen Arturyan Balasanyan üçlüsü arasında döyüş meydan mübarizəsi son dərəcə saxlanması səviyyəsinə çatıb. Belə ki, Vəkillər Palatasının üzvü olan Rafail Matriyosyanın açıqlamasına görə, Vitali Balasanyan saxlandığı zaman işkənçələrə də məruz qalıb. Bədənində xəsarət izləri var. Artılaq ki, Vitali Balasanyan bundan öncə qondarma rejimin təhlükəsiz şurasının katibi vəzifəsində çalışıb. O Rubem Vardanyanın bölgəyə gəlməsindən öncə Xan kəndi Bakı təmasları üzrə danışıqlarda iştirak edib. Vitali Balasanyanın həbsinə gəldikdə isə bu əsasən müxalif yönlü erməni mediasında səs küy ilə qarşılanıb. Görünən odur ki, sülh danışıqları öncəsi prosesi hərçəvəzlə baltalamağa çalışan Moskva separatçı rejimün əliylə Qarabağda vəziyyəti gərginləşdirmək və mülki Ermənə halını terrorizə etmək məqsədi ilə Növbəti addımlarını atmaqdadır.